Çixevin NATO-ya üzvlüyü məsələsində Vaşinqton və Berlinin mövqeləri Alyansın iyulun 11-12-sində Vilnius-da keçirilən sammitinə qədər bir qədər yumşalıb. Bu barədə politiko nəşri diplomatlara istinad edər məlumat yayıb. Qeyd olunur ki, NATO-nun şərqi Avropadakı müttəfiqləri bu məsələdə güzəştə gedə bilərlər. Sammitdə blokun üzvlərinin gələcəkdə Ukraynanın Alyansa üzvlüyü ilə bağlı 2008-ci ilin qeyd olunan müəyyən vədindən kənara çıxması gözlənilir. Həm Amerika, həm də Almaniyanın mövqeləri sammitə bir neçə gün qalmış bir qədər yumşalıb deyə nəşir yazır. Ukraynanı NATO-ya qəbul etmək üçün müzakirənin bitməsini gözləmək lazım deyil. Bu fikirləri isə Şimali Atlantik Alyansının keçmiş baş katibi Anders Fogh Rasmussen deyib. Bu gecikmə təhlükəli nəticələri olan strateji səhv olardı deyə vurğulayıb. Onun fikrincə, müzakirə qeyri-müəyyən müddətə uzanacaq.